Baş prokurorluq Ermənistanın təxribatı ilə bağlı məlumat yayıb, məlumatda bildirilib ki, təxribatla bağlı hazırda prokurorluq əməkdaşları tərəfindən mümkün olan bütün istintaq əməliyyat tədbirləri həyata keçirilir. İnsan hüquqları üzrə müvəkkillə bəyanat yayıb. Ombudsman bəyanatında Ermənistan silahlı qüvələrinin diversiya qrupları tərəfindən törədilən növbəti genişmiqyaslı hərbi təxribatın xüsusilə də qaranlıq, hava şəraitində ərazinin dağlıq reliefi və mövcud dərə boşluqlarını istifadə edərək müxtəlif istiqamətlərdə Azərbaycan ərazilərinin Xüsusilə geniş bərpa quruculuq işlərinin aparıldığı yerlərin təminat yollarının minalanmasını kəskin şəkildə pisləyib. Beynəlxalq təşkilatlara və dünya iqtisaimə müraciət edərək Ermənistanın təxribat əməllərinə dərhal və sərt reaksiya verməyə çağırırıq, deyə bəyanatda qeyd edilib.